Bugün Qarabağ Universitetinə səfər edirik. Səfərimizin əsas məqsədi Qarabağ Universiteti ilə yaxından tanış olmaq, universitetin təhsil imkanları, yaradılacaq şərait və gələcək perspektivləri ilə bağlı ətraflı məlumat əldə etməkdir. Səfər boyu regionumuzun ən yüksək nəticə göstərən məzunları ilə birlikdə idik. Bu səfərin yüksək nəticə göstərən şagirdlərimizin ali təhsil imkanları ilə yaxından tanış olması, onların gələcək təhsil və karyera seçimlərinə düzgün istiqamət verməsi baxımından xüsusi əhəmiyyəti var. Səfərimizin təşkilatı Qarabağ Universiteti Elm və Təhsil Nazirliyi, MÜTDA, Lənkəran Astara Regional Təhsil İdarəsi tərəfindən həyata keçirilir. Onların hər birinə təşəkkür edirik. İnanırıq ki, bu görüş və tanışlıq gənclərimizi Qarabağ Universitetində təhsil almaqla bağlı motivasiyasını daha da artıracaq və onların gələcək hədəflərinə mühüm töhfə verəcək. Lənkəran Astara regionunun uğurlu məzunları ilə Qarabağın yeni təhsil məkanına doğru gedirik. Hal-hazırda Lənkəran Astara Regional Təhsil İdarəsinin əməkdaşı, həm də bizə bugün bələdçilik edən Nemət müəllimlə yanbayanam. İstəyirəm o da ürək sözlərini desin, videonu yekunlaşdıraq. Təşəkkür Hüseyin. Qarabağ Universitetinə səfər zamanı bizim də iştirak edən 51 abituriyentin ixtisas seçimində ümid edirik ki, xüsusi bir motivasiya mərhələsi idi. Onların hər birinə uğurlar arzu edirik növbəti təhsil həyatında. Sağ olun müəllim. Sağ olun. Əziz dostlar, bugünkü videomuz da bu qədər. 30 ildən sonra işğaldan azad olmuş torpaqlarda olmaq təbii ki, mən birinci dəfə gəlirəm, o heç. Amma ümumiyyətlə bunun hissini yaşamaq belə çox gözəl hissdir. Videonu izlədiyinizə görə təşəkkür edirəm, var olasınız. Nə yaxşı ki, bugün Qarabağdayıq, nə yaxşı ki, mən gəldim Qarabağda gördüm, Qarabağ Universitetini də gördüm. Təşəkkür edirəm.